Salam Azərbaycan, salam dəyərlilə televizya izləyiciləri. Zamanında proqramının növbəti buraxılışı efirdədir. Zaman dayanmaq bilmir, zaman sürətlə dəyişir, amma onu idarə etmək bizim öz əlimizdədir. Odur ki, biz həmişə istənilən vəziyyəti anında, məqamında dəyərləndirməli və zamanında addımlar atmalıyıq. Zamanında atılan addımlar isə bütün uğurların başlanğıcıdır. Elə ona görə də zamanında qonağınız olduqcuqca daha bir önəmli və aktual mövzunu müzakirə edək və cəmiyyətimizi, insanlarımızı maarifləndirək. 17 sentyabr 2020-ci il tarixə Ermənlərin Azərbaycanə yönəlik hücumlarına qarşı Azərbaycan silahlı qüvələri əks hücum əməliyyatları keçirdi və məhz bu əməliyyatlardan sonra 44 gün müddətində Azərbaycan silahlı qüvələri Ermənlər üzərində böyük bir zəfərə imza atdı. Qazandığımız zəfər çağdaş Azərbaycan tarixinin ən mühüm, şanlı səhifələrindən biri kimi tariximizə yazıldı. Bəli, həmin dövrdə döyüşlərdə iştirak edən bizim qəhrəman vətənoğullarımız həm çağdaş tariximizi yaratdılar, həm də yazdılar. Təbii ki, bu uğurun qazanılmasında Silahlı Qüvvlərin Ali Başkomandanı cənab İlham Əliyevin iradəsinə sökənən mükəmməl sərkərdəlik bacarığı bu qələbiyyətin əldə olunmasında müstəsna rol oynadı. Və həmin müddət ərzində Azərbaycana yönəlik bir sıra xarici hücumların qarşısı uğurla dəf edildi və biz həm döyüş meydanında, həm də informasiya savaşında bizə yönəlik bütün təxribatlara adekvat cavab verməyi bacardıq. Və həmin dövrdən ötən müddət ərzində dəyişən situasiya bir çox məsələləri xüsusi ilə diqqət eləyir və təbii ki biz müharibədən sonrakı mərhələdə bir sıra vacib məsələləri daha çox gündəmdə saxlamalıyıq və təbii ki cəmiyyətimizi də məhz bu istiqamətdə hazırlamağa bacarmalıyıq. Nəzərə alsaq ki post-müharibə dövründə bir sıra aktual mövzular gündəmi zəbt elədi və təbii ki gündəmin əsas mövzularından biri müharibə iştirakçıları, şəhid ailələri və eyni zamanda bizim döyüşçülərimizin sonrakı mərhələdə hüquqi baxımdan maarifləndirilməsi və dövlət tərəfindən onlara yönəlik sosial e, siyasətin tərkib hissəsi kimi müəyyən tədbirlərin həyata keçirilməsini reallaşdırmaq oldu. Eyni zamanda müharibə iştirakçılarının hüquqlarının təmin olunması, həmçinin də bizim müharibədə qazandığımız uğurları sonrakı mərhələdə ideoloji savaşın əsas prinsiplərindən birinə çevirməyi də qarşımıza məqsəd qoyduq. Və bu məsələ əslində təkcə Azərbaycan dövlətinin, Azərbaycan hökumətinin yox, ümumilikdə cəmiyyətimizin üzərindəki əsas və önəmli missiyalardan biridir. Biz bütün bunların hər birisinin nəzərə alaraq, təbii ki, media olaraq, cəmiyyət olaraq bu informasiya savaşında da aktiv şəkildə iştirak etməlik və təbii ki, Azərbaycana yönəlik bütün təhdidlərin, bütün kənar təsirlərin qarşısını almalı və bunun zərərsizləşdirilməsi üçün həmrəyliyimizi ortaya qoymalıyıq. Eyni zamanda cəmiyyətimizin hüquqi baxımdan maarifləndirilməsinə də ciddi şəkildə ehtiyac var. Elə biz bugünkü proqramımızda müharibə iştirakçılarının hüquqları və onların ideoloji təbliğatdakı rolu mövzusunu müzakirə edəcəyik və mən istəyirdim vaxt itirmədən bugünkü proqramda iştirak edən bizim ekspertlərimizi təqdim edim. Sevil Yusupova İctimai Yarımçırasının üzvü, eyni zamanda Jurnalist Qadınlar Assosiasiyasının rəhbəri Sevil xanım xoş gəldik. Hoş gəlmisiniz. Digər qonağımız Məddət Süleymanov, Azərbaycan bayrağı ordenli, qazi, milli qəhrəmanları tanıtma ictimai birliyinin Yevlax nümayəndəliyinin sədri. Məddət nəmiz sizə də xoş gəldik. E, Sevil xanım istəyərdim öncə biz e, müharibə iştirakçılarının hüquqlarından əvvəl məs sox müharibət dövründə bizim ideoloji təbliğatda müharibə iştirakçılarının keçdiyi döyüş yolu, şəhid ailələrimizə olan münasibətlərimiz, eyni zamanda cəmiyyət olaraq ümumilikdə bu məsələlərin üzərindən mənfur ermənlərin və eyni zamanda bizim ətrafımızda olan, qonşu hesab etdiyimiz, amma bizə qarşı çox qonşuluq siyasətində səmimi olmayan dövlətlərin durna qaraqsı çəkin informasiya xəttinin qarşısını almaqdan ötürü biz qazandığımız e, qələbəni nə dərəcədə ideoloji savaşın tərkib hissəsinə çevirə bildik və bu sahədəki vəziyyəti necə dəyərləndirirsiniz? Çox təşəkkür edirəm İnqilabev. Gerçəkdən də çox vacib məsələlərə toxundunuz. E, yəni ümumi mənzərəni bu 2 ildə izləsək görürük ki, e, burada e, müxtəlif e, necə deyim e, qruplara bölünür. Yəni informasiya yayımında müxtəlif qruplara bölünür media. Yəni peşəkarlar tərəfindən verilən informasiyalar, e, belə də xalq tərəfindən sosial media üzərində yayımlanar. E, bir də e, yeni yaranmış göbələk kimi siz bilirsiniz ki, çoxlu YouTube üzərində kanallar yaranıbdı. Bunlar arasında peşəkarlar da var. Onları birinci qrupa aid edirəm və qeyri peşəkarlar da var ki, bunlar bəzən əldə edən informasiyanı daha çox ə, ə, səs yığmaq üçün, daha çox baxıcı yığmaq üçün yayırlar, amma bunun arxasında ə, milli məsələ Ə, yəni dövlətin milli təhlükəsizliyi kimi məsələsi dövlətə, xalqa gələ biləcək hər hansı bir ə, zərərlərdən qoruma fikri yoxdur. Çünki bunlar o qədər qeyripeşəkarkdılar ki, hətta dövlət sirri sayılabilən, yəni hərbi sirləri belə hansısa qohumundan, hansısa tanışından əldə etmiş məlumatların yayımını biz gördük YouTube kanalı üzərindən. Bu səbəbdə xalqın məlumatlandırılması, hansı informasiya bizə gərəkdir, hansı informasiyaları vermə deməlik məs e, təkcə dövlətli dövlətçilik yox elə öz ailəsini də düşünərək e, bu sahədə bir növ elə media deyək də ümum baxsaq peşəkar media sosial mediada peşəkarlar çıxsaq bir e, məlumatsızlıq, bir e, savatsızlıq var. Sosial media üzərində daha çox elə bir ki, hazırlaydılar məcburi köçkünlərimizin başına gətirilən oyunlar, faciələr. Onların əlində o, həmin lentlər də var, amma onlar o lentləri sadəcə özləri üçün, arxiv üçün, tarix üçün saxlayırlar. Onları yayımlamırlar, tirajlamırlar. Amma təəssüflər olsun ki, bizə 17 yaşında, 18 yaşında e, dünyada baş verən siyasətdən anlamayan, qlobal dünyada baş verənlərdən uzaq olan, yalnız öz kəndini və kəndindən ətrafa çıxmayan insanlar bu da bu gün mediada iştirak edirlər və onlar daha çox daha təhlükəlidirlər. Bu gün dövlət üçün, millət üçün və mənə elə gəlir ki, biz ə, əgər maarifləndirmə istiqamətində danışırıqsa da, məhz onları da maarifləndirmək lazımdır. Yəni həmin o sosial media üzərində olan insanları da maarifləndirmək lazımdır ki, onlar bilsinlər ki, nəyi yaymaq olar. E, məsələn, mən e, çox uzaq bir e, tarix olmayan bir e, dövrə getmək istəyirəm ki, İraq müharibəsi yadınızdadır da. Belə baxanda biz çox səsləndiririk ki, Amerika ə, demokratiyanın beşiğidir. Amerikada insanlar ə, çox demokratikdir, dövlət çoxdur. Yəni belə şişirdilmiş bir demokratik görüntü yarada biliblər. Amma həmin vaxtı ə, dünyanın müxtəlif ölkələrindən ə, jurnalistlər getmişdilər ə, İraq müharibəsi dövründə. Ə, həmin dövrdə çox böyük bir skandal oldu. Mən istəyirəm xatırladan bunu sizə ki, ə, bir ə, Avropalı müxbir Fransadan olan Fransa əsilli müxbir ə, Amerikanın törətdiyi faciələr, İraqların başına gətirdiyi faciələri lentə almışdı, yaymışdı. O həmin ə, deməli ki, hansı ki Amerikalı qəzetçilər daha çox olduğu ə, avtobusa minəndə, minik maşına minəndə onu türkəl demiş, dışlamışdılar. Yəni çıxartmışdılar kənara ki, sən Amerikanın əleyhinə iş görmüsən, səmizim aramızda ola bilməzsən. Yə, baxın, demokratiyadan danışırıq, həqiqətləri yaymaqdan danışırıq. Deməli Amerika jurnalistləri, mediası belə öz dövlətinin əleyhinə ola biləcək, onu beynəlxalq tribunala daşıya biləcək, məlumatları gizlədirlər və onu yayanları da özünə düşmən hesab eləyirlər. Bu sərhədə bizdə bir əm, qarma qarışıqlıq var. Bu sərhədə biz bəzən bilirsiniz o bizə öfürlənən, bizə yalançı e, demokratiya donluğundan məs siz belə eliyin deyə e, bizə sırılan məsələlərdə biz gerçəkdən də o deyirəm bir misal var e, Roma papasından daha çox katolik oluruq. Yəni e, bu məsələlərdə biz müharibə aparan bir ölkə olaraq bu məsələlərdə çox diqqətli olmalıyıq. Bəli, Müdafiə Nazirliyi də son Demək olar ki, bir ildən mütəmadi olaraq ictimaiyyətə müraciət ünvanlayır ki, eyni zamanda hərbi sahədə xidmət edən şəxslərə müraciət ünvanlayır ki, heç vaxt müəyyən çəkilişlər aparmasınlar, onları yaymasınlar. Nəzərə alsaq ki, bu gün bizim mübarizəmiz təkcə Ermənilərlə deyil, bizim mübarizəmiz təkcə Ermənistan dövləti ilə deyil, bizim cəneyimizdə İran Fars Molları rejiminin bizə yönəlik çox ciddi təxribat cəmiyyətləri var. Eyni zamanda Fransa tərəfindən yönəlik təxribatlar var və təbii ki, Rusiyanın da burada çox ə, belə deyək, aktiv şəkildə katalizator funksiyasını yerinə yetirə biləcək emsarları var. Həm bizim ölkənin daxilində, eyni zamanda bu gün sülh məramlı ad altında Qarabağə yerləşdirilən qüvvələr də artıq sülh məramlı missiyasından kənara çıxırlar və bütün hallarda onlar ermənlərə yandaşlıq ilə və bizim hər hansı bir, deyək ki, biz çəkiliklərimiz, ermənlərin təxribatının nəticəsində yaranmış o döyüş şəraitində çəkilmiş müəyyən lentləri onlar sonrakı mərhələdə daşıyırlar, dünyaya yay salırlar, jar çəkirlər və onu bizim əleyhimizə yönəldirlər. Ona görə də biz müharibə iştirakçılarının ümumi qazandığı uğurların fonunda elə bir təbliğat qurmalıyıq ki, biz həmin formalaşmaqda olan nə biz daha vətənpərvər ruhda böyüdük. Onların informasiya təminatını daha üst səviyyədə eləyik. Eyni zamanda düşmənin bizə yönələdiyi olan informasiyalarını zərərsizləşdirək. Əmədət müəllim bir döyüşçü kimi, bir zabit kimi siz necə düşünürsünüz? Bu gün bizim müharibə iştirakçılarının keçdiyi döyüş yolu və eyni zamanda o müharibənin şərtləri ki var, o şərtlərdən qaynaqlanan bəzi addımlar var ki, onlar çox ciddi şəkildə tənzimlənməlidir. Bu gün bizim müharibə iştirakçılarının müharibə dən sonrakı dövrdə bizim dövlətimizin ideoloji siyasətindəki rolunu necə dəyərləndirirsiniz? Bizim e, o müharibəni görmüş, o döyüşü görmüş döyüşçülərimiz məsə o qazandıqları təcrübədən üzləşdikləri vəziyyətdən nəticə etibarı ilə o cəmiyyətimizə hansı informasiyaları ötürürlər və həmin o dezinformasiyaların qarşısının alınması üçün nə kimi addımlar atırlar? Çox sağ olun, öncə sizə öz minnətdarlığımı bildirirəm. E, mən şunca vurulmaq istəyirəm ki Çox gözəl və həssas bir təbəqə üstündə məsələyə toxunmusunuz. Deməli, Vətən müharibəsindən sonra, hansı ki, Vətən müharibəsinə qədər də Azərbaycan Respublikasının silahlı qüvvələrində məxficilik reyimi deyilən bir məsələ var ki, onu qoruyub saxlamaq ən əsas təbəqələrdən biridir. Ona görə ki, düşmən həmişə istəyib ki, o məxficilik qaydalarının pozulması sistemindən istifadə edib onu bizə bir silah kimi işlətmiş olsun. Məsələn, ə smartfon tipli telefonların istifadə qaydasından təbii ki, ordu sıralarında da intizam pozuntusunu yerinə yetirməyən hərbi qulluqçuların bəzi sosial şəbəkələrdə paylaşımları ki, vaqe onu özü dərk etmədən, bilmədən istifadə edir və onu dərhal düşmən əks-kəşfiyyat sosial, sosial tərəfdən onu əldə edib, onu bizə qarşı böyük bir silah kimi istifadə edirdilər. Hansı ki, Vətən müharibəsindən sonra da necə ki, biz Vətən müharibəsində cənab Əli başkomandan başda olmaqla xalq olaraq bir olub biz bu gözəl qələbəni əldə etdik. Vətən müharibəsi başa çatdıqdan sonra da ən böyük məsuliyyətlərdən biri də o idi ki, biz siz hansı ki, bayaq çıxışınızda vurğuladınız, o döyüşdə olan kadrlar ki var, çəkilişlər ki var, ondan sonra digər ə e, məsələlər var ki, onu sosial şəbəkədə paylaşmaq e, bir daha təşkil edən bizə qarşı ölkəmizə qarşı həddindən artıq hansı ki, tək Ermənistan dövləti kimi yox, e, eyni zamanda bu günləri İran Respublikasıdır, Rusiya dövləti üçün e, bir yararlı bir kadr ola bilər. Ola bilər ki, mən bir daha təkirəm, onu paylaşan bir şəxs hərbi qulluqçu, döyüşçü, vətən mübarizəsi istəyirsə onu təqib etməyə bilər ki, bu döyüşdə hər hansı bir kadırdı, ancaq onu götürüb dünya məhkəməsində belə bizə qarşı istila etmişdə də bilərlər. Yəni hansı ki, Vətən müharibəsindən sonra bu məsələləri əldə saxlamaq özü böyük bir məsuliyyət tələb eləyirdi ki, xalq olaraq, belə deyim də, loru dildə desək, 10 evdən 9 ailə Vətən müharibəsinin iştirakçısıdır, orada şəhid ailəsi də var. Bunların hər birində demək olar ki, müharibə ilə bağlı müəyyən prinsiplər var ki, onu paylaşmaq, istifadə etmək yəni qadağandır. Yol verilməzdir. Bəli, eyni zamanda ə, bizim ə, vətən müharibəsi iştirakçılarıdır, qazilərimizdir. Onlar digər yerlərdə öz hüquqlarının bərpasıdır, çəkilişlərdir. Onlardan düzgün istifadə eləmədilər. Bəli, bütün hallarda ə, bizim ə, bu məsələlərə yanaşmamız ciddi həssaslıq tələb eləyir və biz düşmənin əlinə heç vaxt o imkan o şərati yaratmamalı ki, onlar bizə qarşı ə, necə deyirlər, əks həmliyə keçsinlər. Bu informasiyada hər hansı bizə yönəlik ə, o müəyyən tendensiyalar formalaşsın. Zaten düşmən məğlubiyyəti həzm edə bilmir. Zaten ə, Ermənistan bu gün o necə deyirlər, özünü çox ora bura vurur, konkret olaraq bir mövqe də ortaya qoya bilmir. Rusiya ordan üzərinə qışqırır. Rusiya tərəfə qaçır, Fransa ordan əl eləyir. Fransanın yanına qaçır. Faşlar, mollar rejimi buradan dəvət eləyir onların yanına qaçır və nəticə ətibarı ilə bütün hallarda hər 3 ölkə tərəfindən ə bu gün Ermənistan siyasi rejimi məs Azərbaycana qarşı yönləndirilir və onlar o təxribatlarını davam etdirlər. Və nəzərə alsaq ki, Ermənilərin dünyanın müxtəlif ölkələrində olan lobbiləriçi var, onların diaspor təşkilatları var. Onlar bəli bizim Azərbaycan cəmiyyətini və ümumilikdə cəmiyyətdə gedən prosesləri çox diqqətlə izləyirlər və bu informasiyaları bizə yönəlik, e, necə deyirlər, bir silah kimi istifadə cəhd göstərirlər və müəyyən addımlar atırlar. Səvinxan, burada başqa bir məqam ortaya çıxacaqdı. Bu nə ilə bağlıdır? bizim döyüşçülərimizin keçdiyi döyüş yolu, onların bu müharibədə qazandığı uğurlar və təbii ki, Şuşanın azad olunmasının özü çağdaş dünyamızın hərbi tarixindəki çox unikal hərbi əməliyyatlardan biridir. İstərsə strateji baxımdan, istərsə taktiki baxımdan, istərsə də orada bizim xüsusi təyinatların ortaya qoyduğu hansı ki, o sözün əsl mənası əfsanəvi bir e, belə deyək, döyüş ruhu var, ruhiyyəti ki var, bu çox önəmli bir məsələdir. Bu gün bizim cəmiyyətimizin mənəvi psixoloji baxımdan ayaqda qalmasında zamanında bizim gənclərimizin daha vətənpərvər ruhda böyüməsi üçün əhəmilidir. Bu gün e, təhsil və televizya məkanlarımı bu informasiyanı bizim cəmiyyətimizə çatdırmalıdır, yoxsa bizim cəmiyyətimizin müxtəlif təbəqələrində məs biz qazandığımız uğurun, zəfərin üzərindən o bütün müsbət tendensiyalar cəmiyyətimizə çatdırmalı. Bunu başqa kimlər eləməlidir. Bu gün Azərbaycanda sadəcə olaraq medyada, peşəkar medyada, yəni ə, bəlli kanallarımıza yaxud qəzetlərimiz, saytlarımıza ə, deyək ki, yox, siz informasiyaları doğru verin, siz bu cəmiyyəti maarifləndirin. Bu mümkün deyil. Yəni adam var ki, Azərbaycan televiziyasına baxmır. Adamlar Azərbaycan kanalına ümumiyyətlə baxmır, türkə kanalları izləyir. Bir qism Rusiya kanallarını izləyir. Ona görə də burada e, necə deyim, bir həmrəylik olmalıdır. Həmrəy bir e, iş aparılmalıdır. Hərbi də hərbiçilərlə iş görülməlidir. Təhsil nazirimiz, e, cənab təhsil nazirimiz bu sahədə daha çox e, o, əskər kimi gəzməlidir bütün rayonları, bütün məktəbləri və məktəblərdən başlamalıdır. Məktəblər bu təbliğatın önündə getməlidir. Mən e, özüm də müəllim ailəsindənəm. Mənim dədəm də müəllim olubdur. Atam da müəllim olubdur. E, bəzən müəllimlər özlərini bu məsuliyyətin altından çəkirlər, hamısını demirəm, bir qismiki ailədən başlayır. Xeyr, bəlkə ailədə heç atası yoxdur, bəlkə ailəm isə mən Almaniya misal çəkirəm bir müqayisə aparara Almaniyada çoxlu qaçqınlar var, bilirsiniz ki, bizim ölkədən də gedib müxtəlif ölkələrdən gedib, onların uşaqlarını Alman kimi yetişdirirlər. Alman vətəndaşı kimi yetişdirirlər. O özünü nə yəhud hesab eləyir, nə türk hesab eləyir. O ailəsə hətta müxalif olur. Yəni təhsil elə qurulubdur. Təhsil Nazirliyi, yəni orada işini elə qurup təhsil müəssəələri elə qurup necə deyim, insanı Alman kimi yetişdirə bilir. Amma ümum götürəndə millət olaraq biz gerçəkdən də ə, o göy türklərdən gəlmə o dedələrimizi mən istəyirəm burdan Nihal atsızdan bir misal çəkib 41 nəfər igid Çin imperatorluğuna qarşı vururşur 41 nəfər. Böyük bir Çin imperatorluğu elə bilər ki, böyük bir qoşunla vururşur və çoxlu itki verir. Düz o 41 nəfər də süqut eləyir, yəni mübarizəsini. Amma Çin imperatorluğu tarix yazanda nə deyir? Deyir ki, yazın ki 100 minlik Çin ordusu ilə 200 minlik Türk ordusu vuruşdu. Yazan sənnaməçi deyir ki, imperatorum axı onlar 41 nəfər idi. Deyir, axmaq, sən düşünürsən ki, orada 41 nəfər yazsan, tarixdə biz elə qalsaq Çin imperatorluğuna gününç hədəfini çevrilmərikmi? Siz yazacaqsınız ki, 200 min. Yəni tarixi də saxtalaşdırırlar. Niyə? Milli o, ideoloji, ideoloji təbliğat təbüqat üçün, ümmeti daha ə, o döyüşkən ruh, ruhunu qorumaq dövlətinə inamlı yaratmaq üçün. Və bu gün bizim QHT sektorunda da fəaliyyətləri var. Azərbaycan Respublikasının Qeyri hökumət təşkilatlarına dövlət dəstəyi agentliyi məsə Qarabağ məsələsinə, əlillərə, müharibə əlillərinə, qazilərə yönəlik prioritet məsələləri gündəmdə saxlayır və həmin məsələləri müzakirələşdirir. Jurnalislik adamlər assosiasiyası da agentliklə bir yerdə sosial qruplara hüquqi yardımın təşkili layihəsini həyata keçirir 3 ay Və biz bu 3 ayda demək olar ki, artıq bir hüquqşünas kimi yetişdik və o qanunların içərisində təbliğatı gördükcə başa düşdük ki, biz əl-ələ verməliyik. Yəni təkliflər aşağıdan yuxarı gəlməlidir. Yuxarıdan aşağıya da nəzarət aparılmalıdır ki, bu işlər hansı səviyyədə görünür. Və cənab prezidentin bir ona mükafat verəndə jurnalistlərin dostu mükafatı verəndə demişdi ki, mənim ən yaxın dostlarım e, jurnalistlərdir, çünki onlar mənə gerçək xəbərləri, e, məlumatları verirlər və mən də ona görə düşünürəm ki, bu gün belə gerçəkdən də ali başqomandanın dostu olmalıdır və biz bu gün e, o qüsurları, o neqativ halları doğru düzgün çatdırmalıyıq. Amma yenə deyirəm ki, xəbərləri elə çatdırmalıyıq ki, onu düşmən bizim əleyhimizə istifadə eləməsin. Düşmən onu bizim əleyhimizdə tətbiq eləməsin və o döyüşkən ruhumuz, millətin ayaqda durmaq, birləşmək ruhunu qırmasın. Yəni bunun üçün məlumatları verəndə də bir süzgəstdən keçirməliyik ki, bunun sabah nə olacaqdı? Yəni bunun sabahını da düşünərək verməliyik məndə. Bəli, ideoloji informasiya olduqca dəqiqliyi sevir və biz bu məsələdə e vaxtda nümunə şəhdiniz elementar səhflərə belə yol verməməliyik. Bütün hallarda biz tariximizi və bu gün xalq olaraq, millət olaraq ortaya qoyduğumuz o milli iradəni çox doğru şəkildə çatdırmalıyıq. Oçu qaldı, siz çox gözəl vurğuladınız ki, yazıçılar bu ideoloji siyasətin önündə olmalıdılar. Çünki bu gün Vədat Məəllimin timsalında yüzlərlə, minlərlə Azərbaycan oğlu elə bir ədəbiyyat nümunəsinin bir mövzusudur bir qobraz və uğur qəhrəman və obrazlar var, göz önündədir. Əmədət müəllim, bu ideoloji təbliğatla bağlı sonuncu sualımı ünvanlayacağamsa, biz sonra keçəcəyik bizim müharibə iştirakçılarının hüquqları ilə bağlı məsələlərə. Bu gün bizim qəhrəmanlarımız, müharibə iştirakçılarımız, müxtəlif belə deyək, o göstərdikləri şücaətə görə fərqlənən bizim döyüşçülərimiz ki var, onlar bizim dövlətimiz tərəfindən qiymətləndirilibdi, belə deyək, real nümunə olaraq siz həmin o, o təmsilçilərdən bilirsiniz. Bu gün Sevil Xan da vurğuladı. Biz mütləq cəmiyyət olaraq istər qeyri-hökumət təşkilatları olsun, istər media olsun, xüsusən də məktəblərdə, tədris müəssisələrində bizim qəhrəmanlarla olan görüşlərimiz, eyni zamanda müharibədə qazandığımız uğurların təbliğə baxımından çox önəmli işlər görülməlidir. Bax, bu gün sizin konkret olaraq bir döyüşçü kimi məs müharibə iştirakçılarının üzərindən ə aparılacaq hansı tədbirləri məqbul hesab edirsiniz? Biz hansı addımları atmalıyıq ki, məs müharibə iştirakçılarının sayəsində müharibə iştirakçılarının bilavasitə qatıldığı tədbirlər, onların müəyyən, belə deyək, o, o hansısa bir verilişlərin deyək ki, qonağı ola bilərlər, böyük e, auditoriyalar qarşısında keçirilən tədbirlərin qonağı ola bilərlər, sənətli filmlərin bir baş qəhrmanı ola bilərlər, ədəbi əsərin bir baş e, obrazına çevrilə bilərlər. Bax bu baxımdan necə düşünürsünüz? Bu gün biziz cəmiyyət olaraq yaşayan ən sonda Şəhətli zirvəsinə ucalan qəhrəmanlarımızdan ideoloji təbliğatda necə istifadə etməliyik? Deməli, görəmən bu siz bayaq vurğuladınız, hansı ki, bu döyüşçülərimizin hər biri bir ədəbiyyat, bir tarixdir. Onları bütün demək olar ki, tədbirlərdə, bütün çəkilişlərdə sırf vətənpərvərlik ruhu mövzusu olan yerlərin hamısında iştirak etməkləri çox vacibdir. Çünki bizim e, belə deyək də de, görünməyən qəhrəmanlarımız da var ki, hansı ki onlar e, yüksək rütbəli bəzvəli şəxslərimiz var. Onlar e, hansı ki ordu sıralarında xidmət edənlər də var. Vətən müharibəsində ağır yaralanıb ordu sıralarından ehtiyat və ya vaxtda istifadəyə buraxılanlar da var ki, onları bizim e, bu sosial media, çəkiliş olan kanallarımız, film çəkən kanallarımız Milli eləktik özləri öz məsuliyyəti hiss edib axtar bunları tapsınlar. Mən e, bir daha deyirəm, məsəl üçün bir çox Azərbaycan xalqında vətəni sevən, millətini sevən şəxslər var ki, onun vəsifə borcu olsa da olmasa da o qəhrəmanları axtarıb onlarla sadəcə hər hansı bir söhbəti etmək özünə bir qürur hissi verir. Çavet dövründən qalan qanunlar var ki, qazinin məntiqi ilə üst-üstə düşmür. Məsələn deyirəm, həmin o siz vurğuladığınız məsələyə bir toxunmaq istərdim ona görə ki, e, Sosial Müdafiə Nazirinə mən qınamıram. Sosial Müdafiə Naziri deyir ki, bütün xəstəliklərə əlillik düşmür. Mən razıyam. Bütün xəstəliklər əlillik düşə bilməz. Axı bu bütün xəstəliklərdən deyil, bu vətən eşqinə xəstəliyi idi ki, bu gün yaralanıb artıq o müavinət ala bilmir, onu tələb eləyir. Ortaya başqa bir mənzərə çıxır ki, deməli biz hökumətin, dövlətin fəaliyyətini qoyduq bir kənara. Biz cəmiyyət olaraq, bayaq vuruladınız, yazıçıların timsalında, riyissorların timsalında, ssenaristlərin timsalında bu gün biz o ideoloji təbliğatda bu şuxlar buraxmışıq. Bu gün deyək ki, təsir sahəsində müxtəlif hansı ki, o əsas aparıcı funksiyanı yerinə yetirən qurumlar ki var, onlar o ideoloji təbliğatda deməli canlı dildən iştirak edə bilmirlər. Deməli o ideoloji təbliğatda bunlar sapmalara yol verirlər ki, bu gün həmin o mənfi tendensiyalar ortaya çıxır. Mən hələ də anlamıram ki, biri toyda yiyib, içib, kefindən qəza keçirib, ayağını itirib, əlini itirib, o da əlildir. Bəli, o da insandır, mülküdür. Amma o gedib vətən üçün vurulmur. Bu dövlət üçün canını qoymur. O gedib öz kefindən bir qəza edib, yaxud da təsadüfən bir qəza edib. Sən bu gün necə olur ki, dövlətin o sütunu Bir, ə, belə deyək də o ə, onu onun vasitəsilə təşkil edən elə. ordunun zabitini yaxud əskərinin əlilliyini gətirib onun əliliyi ilə eyni ölçürsə. Ölçməməlisən qardaşım, ölçməməlisən. Cənab Nazir, sən onu bir yerə qoya bilməzsən. Bəli, bütün hallarda bu amillərə ciddi şəkildə diqqət yetirilməlidir və qeyd etdiyiniz kimi o aparılan müqayisələr ə, bizə yönəlik informasiya savaşında ən böyük silah kimi Rusun dəlində olacaq, Rusun dəlində olacaq, Ermənnin dəlində olacaq. Hələ bir yandan Ermənlilərin bacıları da gəlibdir, onlar da qoşulacaqlar. Həmin bu e, belə deyək, bu təbəqat maşınının əsas aparıcı bir roluna çevriləcək və təbii ki, bizim bu gün cənub Qafqaza gətirəcəyimiz istənilən bir uğuru, cənub Qafqazda formalaşdırmaq istədiyimiz o sülh missiyasını bunlar kökündən zədələyəcəklər. Ona görə də zaten hazırki vəziyyətdə, hazırki dövrdə bu savaş çox ciddi şəkildə gedir. Yəni müharibə Ə, aktiv döyüş əməliyyatları bitsə də, informasiya savaşı, diplomatiya savaşı ən üst səviyyədədir, qulminasiya nöqtəsindədir və bu cənab prezidentin demək olar ki, bütün günü tədbirlərdə, müxtəlif beynəlxalq görüş təşkilatlarının tədbirlərində, eyni zamanda dövlət başçıları ilə keçirilən görüşlərdə bununla bağlı davamlı olaraq danışır və bu gün biz cəmiyyət olaraq adekvat şəkildə bu məsələlərə öz münasibətimizi bildirməliyik və bu prosesin aktiv iştirakçısına çevirməliyik. Fədatməllə, mən istərdim gələcək bizim qazilərimizin, şəhid ailələrimizin məlumatlılıq səviyyəsinin aşağı olması. Düzdür, burada təbii ki, vətəndaş olaraq bizim üzərimizə düşəndə bir məsuliyyət var ki, biz vətəndaş kimi mütləq qanunlarımızdan tanış olmalıyıq. Amma başqa bir amil də var ki, bu gün bizim müvafiq dövlət qurumları mütləq o məlumatlılıq səviyyəsini artırması üçün deyək ki, şəhid ailələrimizi də, qazilərimizi də, müharibə iştirakçılarımızı da məlumatlandırmalıdır. Çünki normal məlumatı qanuna, hüquqa sökənə məlumatı aldı eliyat istənilən bir şəxs gedib hansısa bir haqsız tələb eləmiyəcək. O anlayacaq ki, artıq qanunun tələbi bundan ibarətdir. Amma bizim e, bəzi məmurlarımız qanunları izah etməyə həvəsində. Mövcud qanun vergiləyin tələbini o e, iştirakçılara təqdim etməyə həvəsində, izah etməyə həvəsində onlara bir, bir sözləri var. Deyilə ki, e, gedin yuxarı orqanlardan tələbin. Amma Bütün hallarda qanunun şamil olunması məsəsində yuxarı-aşağı orqa söhbəti yox. Bu ümumilikdə qanun şamil olunur. Bu gün e, siz bir gömrük e, müəttəxilatının təmsilçisi kimi, bir döyükçi kimi e, apardığınız monitorinqin və təhlilin nəticəsindən irəli gələrək hansı sahədə daha çox müraciətlərin olduğunu e, belə deyək, müəyyənləşdirmisiniz. Çünki burada e, Azərbaycan da şəhid adının nəbədləşdirilməsi və şəhid ailələrinin edilən güzəştlər haqqında Azərbaycan Respublikasının qanunu var. Eyni zamanda və onların deyək ki, əlilliyinin müəyyən olunması ilə bağlı mövcud qanunvericilik var. Həmçinin bizdə müharibə veteranı adının alınması və o sənədlərin verilməsi ilə bağlı Nazirlər Kabinetinin müvafiq qərarları var. Ümumiyyətlə daha çox vətəndaşlarımızın, eyni zamanda müharibə iştirakçılarımızın, təbii ki, biz söhbət e söhbət edirik daha çox bu həssas qrupların üzərində. Bunlar daha çox hansı sahədə problemlərlə üzləşirlər? Məlumatlıq səviyyəsi hansında daha aşağıdır ki, biz bax bu gün burdan efir vasitəsilə də həmin o qanunvericinin bəzi tələblərini onların diqqətində çatdıraq. Deməli, inqilabdan mən bayaq vurğuladım, bir daha təşəkkür edirəm. Mən özüm halhazırda o həssas təbəqənin bir hissəsiyəm, tərkib hissəsiyəm və eyni zamanda milli qəhrəmanat adı, İctimai Bil Sədri olaraq, bir döyüşçü olaraq, bir zabit olaraq onlara hər hansısa bir İşte dəstək olmaq məqsədiylə, ümidədə onların problemləri ilə maraqlanırıq, şəhid ailələrinə, müharibə iştirakçılarına. E, belə deyim də, biz əsas reallığa toxunmaq lazımdır. Yəni reallıq da bu günün nədir? Ona hər hansı bir e, nə tə diyim, elmi cümlə ilə deməyə ehtiyac yoxdur ki, reallıq ondan irəli gəlir ki, bax bu gün, e, günü hər gün e, demək olar ki, bir neqativ halla rastlaşıırıq. Bəzi qazilərimiz də var ki, mən onları qınamıram, hüququnu bilmədiyinə görə müdafiə nazirinin qarşısında, digər orqanların qarşısında, hansı ki, neqativ hallara gətirib çıxardıq çəkilişlər bayaq dediyimiz kimi düşmən də onu bizə çox pis şəkildə istifadə edir. Bütün şəhid ailələri hamısı ən imtiyazları mali edirlər. Və eyni zamanda bax hüquqlara siz toxunursuz, qazilərimizin hüquqları. Məsələn, müdafiə nazirliyinin hərbi qulluqçusu 12 il, 13 il, 15 il ordu sıralarında xidmət edib Vətən müharibəsində döyüşərkən yaralanıb ordu sıralarından ehtiyat və ya vaxta istifaya buraxılıb. Bu günlərim Sosial Müdafiə Naziri ona əlillik təyin etmir və ona görə təyin etmir ki, sənin xəstəliyin bunu ödəmir də, əlillik düşmür. Bu adam da müqavilə bağlamamışdı ki, mən 15 il döyüşəndən sonra ya sağ qalacam, ya şəhid olacam, ya qəzi olacam, o bəlli deyildi. Bu günlərim o istəmədən Vətən müharibəsində yaralanıb ehtiyat və ya vaxta istifaya buraxılıb. Sosial Müdafiə Nazirliyi onun əlilliyini Təyin eləmir ki, sən xəstəlik onu ödəmir. Bu günlərim o 80 manatdan ailə saxlamaq məsuliyyətindədir. Bu ailəsi Mən var. Komanda bir qədər var, də bir qədər aydınlaşdıraq. Deməli, məsələ bundan ibarətdir ki, problemin kökü e, odur ki, bu şəxs müharibə iştirakçısıdır, e, döyüşdə iştirak edib, bəlli bir müddətdə xidmət edib Azərbaycan Silahlı hə. Qüvvələrində. Sonrakı mərhələdə deyək ki, döyüşdə aldığı xəsarətdən bunun artıq hərbiçi kimi xidmət təy yararlılığı aşağı səviyyədə. Yəni Bə bu artıq hərbiçi kimi xidmətə yararlı deyil. Yararlı olmadığı halda bu şəxs istifaya, belə deyək də, ehtiyata buraxılıb və ya da istifaya göndərilibdi. Amma sonrakı mərhələdə bunun həmin aldığı xəsarət Əmək və Əmək müdafiəsi Nazirliyi tərəfindən təmin olunur. Bəli, təmin olunur. Yəni burada sual çıxır ki, əgər bu adam müdafiə nazirliyi tərəfindən təxris olunacaq idisə, niyə bunu təxris eləyidilər? kolardı arxa cəfpədə xidmətni elərdi, ailəsində olanlardır, müəyyən qədər bir maaş alardı. Və bir ikinci bir sual çıxır. Əgər bu əlil deyilsə, onda işinə bərpa eləyin. Yox, işinə Bəl. bərpa edilmirsə, işə yararlı deyilsə, demək ki, əlildir. Və bu ə, onda işinə təmir eləyin. Yəni söhbət ondan gedir ki, burdakı boşluq odur. Ə, bir qurum onu əlil kimi qəbul eləyir, işdən təxris eləyir. Başqa bir dövlətin qurumu isə onu əli kimi qəbul etmir, amma sağlamlıq çağızı da vermir. Bunda bu yeni nə mələdi? Bəli, bu ıı, yenə gətirir, çıxarır bizim mövcud qanunvericilikdəki boşluqlara. Və mən istəyərdim, hüququ maarifləndirmədən danışmışdım. Yəni, Məs, xüsusən bu gün həssas məqamlardan bilir ki, müharibə veteranı adı eyni zamanda kimlər müharibə veteranı hesab olunur? MÜZİK Mən elə burdan Məclis qanunvericiliyində olan çıxarışı birbaşa onların diqqətində çatdırıram. Qanunvericilərin tələbinə görə 1994-cü ilin may ayının 12-nə dek Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda aparılan döyüş əməliyyatlarında iştirak edən bütün iştirakçılar və 1994-cü il 12 may tarixindən sonra döyüş zonasında hərbi xidmət keçərkən bilavasitə döyüş əməliyyatlarında iştirak edən və həmin döyüş əməliyyatları ilə əlaqədar xəsarət almış, yəni buna yaralanma da, travma da, kontuziya və s. daxildir, almış hərbi qulluqçular müharibə veteranı hesab edir deyirlər. 2022-ci ilin yanvarın 1-dən etibarən Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda döyüş əməliyyatlarında iş iştirak etmiş şəxslərə müharibə veteranı adının verilməsi ilə bağlı tədbirlər haqqında Azərbaycan Respublikası Prezidentinin 29 dekabr 2021-ci il tarixli 3088 nömrəli sərəncamına əsasən 2020-ci sentyabr ayının 27-sindən noyabr ayının 10-dakı olan dövrdə Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda döyüş əməliyyatlarında iştirak etmiş şəxslərə müharibə veteranı adını və Azərbaycan Respublikasının müharibə veteranı vəsiqəsinin verilməsi, habelə müharibə veteranlarına Azərbaycan Respublikası prezidentinin təqaüdünün təyin edilməsi və ödənilməsi şamil edilir. Şəxsə müharibə veteranı hesab edilməsi üçün müharibə veteranı vəsiqəsi tələb olunur. Yəni bu gün müharibə veteranları ilə bağlı ümumi məlumat hazırda Əmək və əhalinin sosial müdafiəsi Nazirliyinin, e, deməli, e, zəfər alt bölməsi var ki, həmin e, o bölməyə yerləşdirilibdi və bununla bağlı məlumatlar orada əksini tapıbdı. Amma bu gün o təyəcxan mənzərədə ciddi və diqqət çəkən problemlər var. Bu nöyə ilə bağlı Bayxəmadət müəllim vurğuladı, deyək ki, şəxs döyüş əməliyyatında iştirak eliyibdi, hərbi biletinin müvafiq səhifəsində onun döyüş əməliyyatlarında iştirakçısı olduğu yazılıbdı, amma sonrakı mərhələdə Müdafiə Nazirliyi ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin arasında qalır həmin şəxs. Hətta mən Mingəçevirdən bir nümunə deyəcəm, Mingəçevir şəhərində bir nəfər, deməli, döyüşçü hansı ki müharibə iştirakçısıdır, medalının təltif olunubdu. Eyni zamanda hərbi biletinin müvafiq səhifəsində bunun döyüşlərdə iştirak etdiyi yazılıbdı. Amma bu gün nə onun ə, həmin o döyüş əməliyyatında hansı ki qatıldığı hərbi istisə tərəfindən, nə səfərbərlik və hərbi xidmətə çağırış düzə dövlət xidməti tərəfindən, nə də müdafiə nazirliyi tərəfindən bu adamın konkret olaraq müharibə veteranının verilməsi ilə bağlı müvafiq sənədləşmələr aparılmır. Adam 1 ildən artıqdır ki, bu qurumların arasında qalıb. Beləcə ötür-ötür oyunu ilə belə məqamlar ortaya çıxır və bu da müəyyən narazılıqlara səbəb olur. Başqa bir amili də yenə vətəndaşlar müraciət edirlər. Bununla bağlı bizim redaksiyamıza da, televiziyada müxtəlif vaxtlarda müraciət daxil olur. 15 nəfər qrup şəklində döyüş əməliyyatlarına giribdi. Maraqıdır. Bunlardan 14 nəfərinə müharibə veteranı statusu verilib, bir nəfərə müharibə veteranı statusu verilmədi. Yenə də hərbi biletin müvafiq səhifəsinə bunun müharibədə döyüşdə hansı ki mü müəyyən ərazi üzrə, deyək ki Laçının, Fizolinin və yaxud da Qadəmloğunun uğrunda gedən döyüşlərdə iştirak edib yazılıb, möhür vurulubdu, amma müharibə veteranı statusu hələ də təsdiqlənməyibdi. Hətta Müharibə veteranlarının statusu müəyyən olunması ilə bağlı qərar qəbul edildikdən sonra 12 min nəfərə qədər şəxsin bir müddət sənədlərin dəqiqləşmə prosesi getdi. Bəllidir, aydındır ki, müharibə şəraitində olur ki, gərgin döyüş deyikmır, orada sənədləşmədə müəyyən problemlər ola bilər, amma əgər bu yenə də burada dövlət sənədidir. Hərbi bilet dövlət sənədidir. Ona vurulan möhür dövlətən, yəni rəsmi sənədin təsdiqidir. Belə olan halda bu məsələlərdə süründüməçiliyin yaradılması hesab edirəm ki, qəbul edilən deyil və bu problemlər də yaxın zaman kəsində aradan qaxmalıdı. Sevəxanım, bu şəhid ailələrinin adın nəbədləşdirilməsi eyni zamanda şəhid ailəsinin edilən düzəşişlərlə bağlı istəyərdim, məsələyə də bir diqqət yetərək, çünki burada da bir çox hallarda şəhid ailələri müraciət edirlər ki, deyək ki, bizim övladlarımızın adını əvədləşdirmirlər, onların adına küçə vermirlər və ya məktəb vermirlər. Onun o vaxt təhsil aldığı, deyək ki, o məktəbə qədər təhsil müəssisəsinin onun adına vermirlər və qanunvericilikdə başqa bir mənzərə ortaya çıxır. Məlum olur ki, 1994-cü ilin 15 yanvarında o zamanın ki baş nazir tərəfindən imzalanmış qərarə görə şəhid adının əvədləşdirilməsi və şəhid ailələrinin edilən güzəştlər haqqında həmin o qanunvericilikdə nəzərdə tutulan bəzi mütləqlar var. Məsələn, əvvəlki qanunvericilikdə göstərilirdi ki, iki ordeni olmalıdı ki, bunlarla dəbədəşdirilsin. Sonradan bu 2-ci Qarabağ savaşının sonrakı dövründə ordeni birinin üzərindən xətt çəkdilər. İndi qalıb bir orden ki, bunun mütləq ordeni olmalıdı və ordeni olduğu halda bunun adına küçə verilməliydi. Amma bu gün Azərbaycanın əksər şəhər və rayonlarında Rus şairlərinin, Rus yazıçılarının, nə bilim, başqa-başqa şəxslərin adlarına küçələr var. Hətta küçə var adını qoyublar kənar küçə. Olmazmı bu kənar küçəni elə həmin o kənar küçənin yaxınlığında yaşayan və ya otaq həmin o şəhərin, kəndin, o qəsəbənin sakini olmuş şəhdli sirvəsinə ucalmış şəxsin adına verilsin? Tamamilə doğrudur siz. Ən böyük problemlərdən biri məhz ə, şəhidlərimizin adlarının əbədiləşdirilməsi məsələsidir ki, burada da yenə də ə, rayonlardan, şəhərlərdən bir-birinə fərqli münasibət var. Ə, məsələn, ə, mən ə, öncə yaxşı bir nümunəni çəkib, ki, məsələn bu yaxınlarda Qaxda olduq. Qaxın 10 nəfər şahidi ordenlə tərif olunublar. 6 küçələri, yəni Qaxın 6 küçəsi məhz şəhidlərinin adı verilibdi. Qalıb 4 nəfər, hansı ki, o 4 nəfər üzərində də məhz Qax şəhərində Malik Həmzayev dedi ki, onların da adını əvəlləşdirməsi məsələsi istiqamətində işlər görülür. Təbii ki, bunlar hamısının e, Bəli, vəsaitd kaldırma müvafiq oldu. Nazirlər kabineti qarşısında məbudu. Bu, bu biraz vaxt alsa da, yenə tapmalı. də bu işlər görülür və görülüb. Bu gün Azərbaycanın rayonlarını gəzsəniz, hər yerdə Elman Elmantov adında küçə var, hər yerdə Puşkin adına küçə var, hər yerdə Dostoyevski Var Gorki var ə, və s. Yəni bu çox lazımdır ki. E, mən ə, Rusiyada olanlar, ə, yaşayanlar, qohum əqrəba var. Özümüz də gəzmişik. Moskvanın özündə belə, Moskvanın özündə belə Nizamə adına küçə sadəcə bir tindən ibarətdir. Yəni niyə Azərbaycan adına küçələr Amma yoxdur? Həzafovun adına küçə yoxdur. Bəli. Azərbaycanın 100-dən artıq Sovet İttifaq qəhrəmanı olubdur. Onda Rusiyanın heç bir nöqtəsində bəli, onun adına daşıyacağı küçə şey yoxdur. Yəni e, bu məsələlərdə gerçəkdən də biz çox işlər görməliyik. Yəni e, rayonda olan icra hakimiyyəti nümayəndələri, rəhbərləri elə bir ki, əmr gözləyirlər. Elə bir kimsə onlara deməlidik ki, fəaliyyətə keç bu işi belə elə. Halbuki təklif onlardan gəlməlidir. Təklif onlardan çıxmalıdır. Bir də o qanunvericilikdə o e, orden medalla bağlı məncə deyim ki, e, məncə orada da bir e, əlavələr olunmalıdır, qanunda bir dəyişikliklər olunmalıdır. Nəyə görə? Məsələn, tutaq ki, Saatlının bir kəndi var. Orda cəmi bir şəhid veribdi o kənd. O şəhidin adına o məktəb verilə bilər. Şəhiddir, gəncdir, amma o ordeni yoxdur, medalı yoxdur, o həmin ad əbədiləşdirilmir. Axı burada başqa bir şəhidimizin ordan həmin ə, rayondan, həmin kənddən, əgər başqa bir şəhidimiz yoxdursa da, ə, yox, sən də medal almamısan, ordenin yoxdur deyə verməməsi bir az ədalətsiz görünür. Bəli, o yerdəki, məsələ Bakı şəhərində, Mingəçevirin özündə, yaxud Gəncədə şəhidlərin sayı çoxdur. Şəhidlərin sayını o zamanki sıralama ə, məsələsi ortaya gələndə, ona həm o təltifləri uyğun şəkildə, təltiflər, şücaət göstərdiyi şücaətlər ona uyğun olmalıdır. Əgər biz medal, orden olan, medalı olanlara piçələrimizin adını verdik və baxırıq ki, Gəncədə 2-ci, 4-cü döng döngə, 5. döngə, 5-ci döngə, Qorqi küçəsi, Nəbilim nə küçəsi. Bunlar varsa da, bu küçələri də digər hərbçilərimizin adına dəyişdirilə bilər. Yəni şəhid hərbçilərimizin adına dəyişdirilə bilər. Mənə elə gəlir ki, bizdə belə bir qəribə bir tənzilsə var ki, mən nəsə bilirsiz, təklif verməkdən qorxuruq. Biz əl-ələ verməliyik. QHT-lər ə bu zabitlərin özü, qazilərin özü, veteranların özü, media və ə, yazıçılar bildikləri, nə bilim yerdəki olan təhsil müəssisələrinin fəalları, əl-ələ verməli zəncirvari və biz onların o problemlərinin həllinə ə, çalışmalıyıq ki, bu məsələlər yüz adicə ki müharibədə yüz ağlığı ilə dünyaya çıxdıq. Necə ki bu gün dünyanın bir çox yerlərində bizə qıbtdə eləyirlər, gerçəkəndə və bu ə, bu məsələlərini də biz əl-ələ verərək, həmrəy olaraq həllini tapmağa yönəlik işlər görməliyik. Çox sağ olun, təşəkkür edirəm Səvil xanım. Məddət müəllim artıq proqram ımız sona yaxınlaşır. Mən istəyirdim konkret olaraq məs o həssas qruplarla işləyən bir şəxs kimi, eyni zamanda bir döyüşçü kimi, bir qazi kimi konkret olaraq mövcud problemlərin həlli istiqamətində öz təkliflərinizi buradan səsləndirəsiniz. Təklifləriniz nədən ibarətdir? Bizim müharibə iştirakçılarının, şəhid ailələrinin, qazilərin hüquqlarının müdafiə olunması, onların hüquqlarının tanınması baxımından Səbi xanım vurğuladı, o məsələ mütləq toxunmaq mənim üçün vacibdir. Hansı ki, Vətən mübarizəsindən sonra bütün icra hakimiyyətlərində, şəhər və rayonlarımızın icra hakimiyyətlərində Cənab Ali Başkomandanın əmr vəsələn zəmlər nazir Vətən mübarizəsi iştirakçıları və şəhid ailələri şöbənsi yaradıldı. Mənim ən böyük təşəkkülüm onlardır ki, bu şöbələrdə olan rəhbərlər də eyni zamanda qeyri hökumət təşkilatının tərkibində olan ictimai birliklərdir bu sadə xidmət göstərən hərbi ilk öncə qazilərlə və şəhid ailələrlə gəldi problemlərindən qabaq onların psixoloji vəziyyətinə onlarla söhbət aparmağı bacarsınlar. Hansı ki, bir daha deyirəm, müəyyən qazilər var ki, bax xanımımız vurğuladı, 100 nəfər döyüşə girir, 99 nəfəri sağ qayitmir, travmalı olur. Ancaq döyüşdən qayıdanların ya cisman şəhid olur, ya ruhən şəhid olur. Yəni oradan heç kim sağ qayıtmir. Yaxşı olardı ki, həmin şöbələrin bir rəhbər heyəti kimi, o şöbələrə nəzarət kimi, onları bir planı olsun deyə, onlar birbaşa icra hakimiyyətinə tabedlər deyə, icra hakimiyyətində hər bir sahəsində heç bir savadı, heç bir e, ixtisası olmadığına görə onlar bir-birinə fikir ortaqlığını düzgün bölə bilmirlər. Həmin şöbələri nəzərdə tuturam. Ona görə də o şöbələrin nəzarət kimi sırf vətən müharibəsindən çıxmış, yüksək rütbəli vəsifli şəxslərdən polkovniklə adam, polkov leytnantlardan, Vətən müharibəsi qəhrəmanlarından, ordenli zabitlərimizdən təyin olunsa, mütəammədə həmin şöbələr Və həmin rəhbərlərlə bir yerdə işləsələr, mən sizi inandırırım ki, 99% problem həllini dərhal tapmış olarlar. Təkliflərdən biri də ondan ibarət olmalı idi ki, icra hakimiyyətlərinin nəzdində yaradılmış hansı ki, həmin şöbələr var, o müvafiq şöbələrə ən azı bir psixoloq ştatı verilməli idi. Çünki istər şəhid ailələrindən, istər müharibə iştirakçılarından, istər də qazilərlə həmin psixoloq mütəmadi söhbət aparmalıdır. İnanın ki, o psixoloji söhbətin aparılması həm də o problemlərin həllini asanlaşdıran əsas amillərdən biri olacaqdır. O yersiz emosiyaların, e, digər aqressiv hərəkətlərin qarşısını almış olacaqdır. Səlxan, sizin sonda konkret təkliflərinizi istəyərdim. Eşidək və mən bilirəm ki, siz ictimaiyyət nümayəndəsi, QRT sədri kimi o təklifləri aidiyyət üzrə Milli Məclisə və ya hökumətə təqdim edəcəksiniz, amma buradan da səsləndirsəniz, düşünürəm ki, e, cəmiyyətimiz üçün də maraqlı olar. Bir çox bəndləri təkliflərimiz var. Məsələn, qanunvericilikdə şəhid statusu ilə bağlı ifadənin özü Azərbaycan dilinin özünə uyğun gəlmir. Dil qüsuru var. Deyir ki, üslub baxımından, üslub baxımından, bəli. Deyir ki, 19 yaşa kimi və əgər təhsil alırsa şəhid evladı 23 yaşına kimi şəhid evladı statusu alır. Şəhid evladı sayılır. Yəni bu birbaşa da doğru deyil o yaxşı olar ki dəyişdirilsin ki şəhid evladları bu bu yaşa qədər imtiyazlardan istifadə etmə haqqı verilir. Biz o zaman şəhid evladları çox gözəl sual yönəltdil ki biz 19 yaşımız 23 yaşımıza kimi təhsil alırıqsa da 17 yaşımıza kimi şəhidin evladıyıq, ata deyirik, sonra şəhidə əmim deyirik. Yəni o bizim atamız olaraq ömrümüz qalır da. Yəni bilirsiniz, biz çox qüsurları var ki bunu indi hamısını sadalasaq yenidən neçə dəqiqə verişimiz bu olunmalıdır ki biz bunları paket halında hazırlayıb ə, axırda yenidən müzakirəyə verərək təqdim edəcəyik sahibə xanuma və parlamentin sədrinə eyni zamanda hökumətə nazirlər kabinetinə təqdim edəcəyik və sonra da onu həmin məsələləri ictimaiyyətə çatışacağıq ki heçomsa lobicilik işə aparılsın və ə, millət vəkillərindən kimlərsə bu məsələdə bizə dəstək olsun. Yeri gəlmiş ki məz şəhid adının əbədləşdirilməsi və şəhid ailələrinə edilən güzəştlər haqqında Azərbaycan Respublikası qanunun Məs 1-ci maddəsində şəhid və şəhid ailəsi anlaşığını olduğu kimi diqqətinizə çatdırıb və onu da vurğulayım ki, bu qanun e, sentyabr ayında 3 sentyabr 1993-cü ildə qüvvəyə minibdi. E, qanunun 1-ci maddəsində deyilir ki, şəhid Azərbaycan Respublikasının azadlığı, suverenliyi və ərazi bütövlüyü uğrunda həlak olan hərbi əməliyyatlarla əlaqədar itkin düşən və qanunvericiliklə müəyyənləşdirilmiş qaydada ölmüş hesab edilən şəxsdir. Qüvvədə olan qanunvericiliyə muvafiq aşağıdakı şəxslər şəhid ailəsinin üzvləri hesab edilir. RRB-at valideyn 18 yaşına çatmamış uşaqlar, 18 yaşına çatana dək əlilliyi müəyyən olunmuş 18 yaşından yuxarı əlilliyi olan övladları, qardaşlar, bacılar, uşaq evlərində tərbiyə olunanlar, peşə təhsili, orta ixtisas təhsili, ailə təhsil müəssisələrinə və müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi elmi təşkilatların magistratura səviyyəsində təhsil alanlar isə həmin təhsil müəssisələrinin və elmi təşkilatların magistratura səviyyəsini bitirənədək, lakin ən çoxu 23 yaşına dək 23 yaşını çatana dək qanunla onların saxlamaq mələ olan şəxs yoxdursa, babalar və nənələr şəhid ailəsi hesab olunur. Həqiqətən də üslub baxımından olduqca qüsurludur. Burada konkret olaraq şəhidin istifadə edəcəyi imtiyaz, şəhid ailəsinin istifadə edəcəyi imtiyazı konkretləşdirmə əvəzinə sanki şəhid ailəsi adını, şəhid ailəsi statusunu 23 yaşdan sonra məhdudlaşdırırlar. Ona görə də belə iqtisadiyyatın əsas belə deyək təkliflərindən biri budur ki, bu qanuna yenidən baxılmalıdı və konkretləşmə aparılmalıdı. Dəyərliz izləyicilər, artıq bizə ayrılan vaxt sona çatdı. Biz proqram müddətində çalışdıq ki, həm müharibə iştirakçılarının bu gün ideoloji təbliğatdakı rolunu ön plana çəkək və bu sahədəki mövcud vəziyyətə nəzər salaq, eyni zamanda bizim müharibə iştirakçılarının hüquqları ilə bağlı bəzi məsələləri də diqqətinizə çatdırdıq. Bugünkü mövcud vəziyyətdə müharibə iştirakçılarının fəaliyyəti, onların bundan sonrakı belə deyək, o yaşam tərzi, eyni zamanda onların cəmiyyətə inteqrasiy olunması, cəmiyyətin aparıcı tərkib hissəsi kimi daha çox öndə olması qarşıda duran prioritet məsələlərdən biridir. Ona görə ki, biz postmüharibə dövründə daha çox savaşımızı informasiyanın üzərindən qurmalıyıq və bu artıq günün tələbidir və belə olan halda bizim ümumilikdə cəmiyyət olaraq, hökumət olaraq, dövlət olaraq, eyni zamanda vətəndaş cəmiyyəti olaraq üzərimizdə olan başıca vəzifələrdən biri bu ideoloji savaşda daha aktiv şəkildə, daha detallı şəkildə, daha səmərəli şəkildə çalışmaq və bu sahədə də uğur qazanmaqdır. Bu gün bəli, neqativ hallar var və bu da bəzi fərdlərin, bəzi məmurların Bilmirəm hansı formada ifadə edeyim fikrimi. Onların məqsədlə şəkildə bu proseslərə mane olmasından mirəli gəlir, yoxsa onların ümumilikdə cəmiyyətə, insanlara baxışında olan qüsurlardan mirəli gəlir bu problemlər mövcuddur. Amma bu problemlərin həlli elə bizim ümumilikdə vətəndaş mövqeyimizdən keçir. Yetər ki, biz bu məsələlərdə dövlətimizin ortaya qoyduğu bütün konsepsiyaların icrasında aktiv şəkildə iştirak edək. Azərbaycan Respublikasının prezidentinin müvafiq qərarına əsasən bizim şəhid ailələrinə, eyni zamanda müharibə veteranlarına, müharibə iştirakçılarına sosial dəstək proqramları həyata keçirilibdi. Bu günə qədər 11 minlərdən artıq şəhid ailəsi mənzillə təmin olunub. 10 minlərdən artıq şəxsə avtomobil verilib. Onların müəyyən sahələrdə olan problemləri aradan qaldırılıb. Eyni zamanda onların reabilitasiyası əməliyyatları həyata keçirilibdi. Amma bütün bunların hər birisi Sistemli şəkildə bütün müvafiq dövlət qurumları tərəfindən heç bir maneə törədilmədən həyata keçirilməlidir. Biz əgər müharibə iştirakçılarımıza, şəhid ailələrimizə, veteranlarımıza olan münasibətimizi ən üst səviyyədə qursaq, təbii ki, bu bizim cəmiyyətimizin bundan sonrakı mərhələdə üzləşəcəyi problemlərin də həlli üçün çox önəmli açar funksiyasını yerinə yetirir. Bu gün müharibədə qazandığımız uğur bizim ən böyük tarixi nailiyyətlərimizdən biridir. Bu həm bizim düşmən üzərində fiziki, hərbi baxımdan üstünluğumuzdur, eyni zamanda psixoloji və mənəvi baxımdan üstünluğumuzdur. Biz də bunu qoruyub saxlamaqdan ötürü mütləq hər birimiz bu məsələlərə həssaslıqla yanaşmalıyıq. Xüsusən də dövlət məmurlarının bu məsələlərə, bu problemlərə baxışı hesab edirəm ki, vətəndaşdan beş qat artıq olmalıdır. Onların həm vətəndaşlıq məsuliyyəti var, həm də daşıdıqları vəzifənin məsuliyyəti var. Hər kəs öz məsuliyyətini anlamalı və başa düşməlidir. Dəyərlilə izləyicilər, daha bir proqramın sonuna gəldik. Növbəti proqramlarda görüşmək ümidi ilə sağlamlıqla qalın.